Əvvəllər, məsələn, ürəyin şəmi xəstəlikləri ilə müraciət edən insanlar əsasən 50-55 yaşından yuxarı şəxslər olurdusa, bu gün 30-35 yaş arası şəxslərdə də ürəyin işəmi xəstəlikləri, hətta miyokard infarktı müşahidə olunur. Bəs onda niyə biz ürəyimiz ağrıyırsa müraciət etdiyimiz vaxtı müalicə yox, birbaşa hansı ki artıq irəliləmiş xəstəlik olur, o zaman stentlərdən istifadə olunur? Bu ürəyin şikayətləri olduqda ilkin olaraq müayinələr aparılmalıdır. Əgər müayinələr bu koronar angiografiyanı təsdiqləyirsə və yaxud bizi o istiqamətə yönləndirirsə, xəstə koronar angiografiya olmalıdır. Bunlara gərginlik, stenokardiyası və yaxud da ki, keçirilmiş miyokard infarktları daxildir ki, bunlarda artıq əlavə müayinələrə ehtiyac olmur, birbaşa koronar angiografiya tətbiq olunur və koronar angiografiyanın nəticəsində uyğun da xəstəyə stent qoyulur və yaxud da əməliyyat olunur, digər seçimlər var. Həkim, ola bilirmi ki, belə deyir, hər hansı bir şəxs müraciət edir, onu yoxluyursunuz müayinə etdikdən sonra və vurğulursunuz ki, o şəxsə ki, artıq gecikmisənsən, yəni biz sənə belə deyir, yaxşı mənada sahib ola bilmərik, onu əməliyyat ala bilmərsiniz və digər bir şeylər. Yəni, yaş keçirdi, o biraz öncə vurğuladı, 65 yaşa qədər. Ümumiyyətlə, ürək şikayətləri ilə müraciət eləmiş xəstələrdə müəyyən seçimlər var. Məsələn, xəstənin havasıdakı vəziyyəti, ürəyin gücü və yaxud da yanaşı xəstəlikləri, yaşı bu kimi faktorlar aiddir. Bu faktorlar nəzərə alınaraq xəstəyə hal-hazırda hansı müdaxilə oluna bilər? Biz xəstəni angiografiya edə bilərik və yaxud da dərman müalicəsi ilə davam edə bilərik. Məsələn, bəzi xəstələrdə angiografiya elədikdən sonra buna hətta əməliyyat olunma ehtimalı da çox aşağıdır. Yəni, xəstənin ümumi vəziyyəti belədir ki, əməliyyatdan sağ çıxma ehtimalı da aşağı olur. Belə xəstələrdə daha çox dərman müalicəsi ilə, yəni gecikdirilmiş xəstələr. Ömrünü uzatmaq olur da, belə deyək. Müsəl bəy, bugünkü gün ən çox problemlərdən biri də, xəstəliklərdən biri də infarkt və insultdur təbii ki. Bu da ən çox el arasında yayılıb demək olar ki, bu da yaşına baxmır. Yaşından asılı olmayaraq, onların gənc yaşlarda da təbii ki, bunları keçirdilər. Ümumiyyətlə, infarkt nədən yaranır? İnfarkt nədir? Ümumiyyətlə, belə bir cavab verək. Bəzən üzrəm, cavab verərsiniz, deyilər, əsəb olur bir şəxs, onu çox əsəbləşdirmək olmaz, axır sonunda gəlir əsəb stres, infarkta gətirib çıxarır. Əlbəttə, altda yatan bir səbəb varsa, ürək damarlarında hər hansı bir daralma varsa, aterosklerotik dəyişikliklər varsa, stres faktoru buna əlavə olunduqda xəstənin infarkt keçirməsi ehtimalı çoxdur. Həmsinin buna bəyək sadaladığım demək, amillər, yaş faktoru və irsiyyətdə olan hər hansı bir ürəyin kimi xəstəlikləri varsa və bu xəstənin stres faktoru da üzərinə gəldiyi zaman ürəyin infarkt keçirmə ehtimalı daha çoxdur.